üstləşmə doğrusu reaksiya tənliklərinin hesablanması. 1-ci 14-cu sualdan başlayaq. Baxın xlor burada -1-dir. müsbət 5, 0 və -1. Fikir verdinizsə bu kalim xlorddan kalim xlora gəlir. Xlorddan isə H xlorddan isə xlorkiyə gəlir. Qeyd edirik, xlor müsbət 5-dən. Yəni bu müsbət 5-dən xlor -1-ə bu xlor -1-dən xlor 0-a gedir. Xlor indeks var, indeksini vuracağıq. 5-dən -1-ə gəldəndə 6 elektron alır. -1-dən 0-a gedəndə 1 elektron itirir. 2 dənə xlor olduğuna görə 2-yə vuracağıq. 6 2 ixtisar eləyib 3 1 yerini dəyişirik. 1 3. 1-i yazırıq xlor -1-in qarşısına 3-ü yazırıq, x oxindeksi olan xlorun qarşısına. Burda demək 6 xlor oldu. Bura 6 qeyd edirik. Burada 1 kalium və yax bir xlor oldu bura 1 qeyd edirik. Oksigen ya hidrogen oldu 6 dənə. Bura 3 qeyd edirik. Bizdən oksidləşdirici nömrəni soruşur. Oksidləşdirici və indirgici sol tərəfdə olur. Oksidləşdirici üst azalandı. Odacaq kalimxlorid 1. MnO2. Baxın, mangan burada müsbət 4, xlor müsbət 5, müsbət 6, mənfi 1. Deməli, mangan müsbət 4-dən müsbət 6-ya gedir. 2 elektron isteyib. Deməli, mən xüsusi müsbətini yazmam ə farkı yoxdur deyə qeyd edəyim. Xlor müsbət 5-dən. Xlor mənfi 1 altı elektron almışdır. 2 6 ixtisar edib yerini dəyişsək 3 1 manqanın qarşısına 3 gedir, xlorun qarşısına 1 gedir. Buradan işimiz qotardı. Baxın 3 manqan var bura 3 qeyd eləyirik. 1 xlor var. Bura 1 qeyd eləyirik. Manqan oldu 7 dənə, biri burdadır. Bura 6 düşür. Hidrogen sayı oldu 6. Bura 3 qeyd eləyirik. Sonda düzgün olmamağı yoxlamaq üçün oksigenləri saya bilərsiz. 3 üç dəfə 2-nin 6, 3 9, 6 da bu. 15 demək ə, sol tərəfdə 15 oksigen var. 3 dəfə 4-ün 12, 3 də bu 15. Sağ tərəfdə 15 oksigen var. Deməli düzəmsəllaşdırmışıq. Redüksiyəcin əmsalını soruşur. Reduksiyəci üstü artandır. O da cavab bit D variant. Sonra 17-ci misala baxaq. 17-ci misalda kalsium 0-dan müsbet 2'ye gelir. Azot müsbet 5'ten müsbet 1'e gelir. Azotun indeksi var diye indeksine vuracağız. Kalsiyum 2, azot 4, indeksine de vururuz. 8 edilecek. 68 ixtisar edəcək yerin dəyişək. Demək, kaçiumun qarşısına 4 gedir. Azotun qarşısına 1 gedir indeks olaraq. Demək, kaçium 4 oldu bura 4 qeyd edirik. Azot 2 dənə burada azot var. 6 8 dənə azot burada var, 10 azot eləyir. Bura 10 qeyd edirik. 10 dənə hidrogen oldu, bura 5 qeyd edirik bizdən redüksiya nömrəsi soruşur, redüksiya üstü artandır. 4. Digər misala baxaq. 0, +6, baxın burada kükürt +6-dır. Demək, burada da kükürt +6 olacaq. Çünki bu da SO4-dur, bu da SO4-dur, eyni maddə olduğuna görə. Turşu qalığı. Plumbium +2, müsbət +4 mi çüçüt müsbət 6-dan müsbət 4-ə gedir. Qruşum 0-dan müsbət 2-yə gedir. 2 elektron, 2 elektron ixtisar edirik, bir-bir düşür. Demək, e, SO2-nin qarşısına 1 düşür. Pb-nin qarşısına 1 düşür. Oldu çükür. 3 dənə oldu. Bura 3 qedir, çünki bir çükür budadır, iki çükür budadır polimdanın qarşısında 1 düşür. Hidrogen 6 e, dənədir. 2-si burdadır. Burada 2 qeyd eləsək belə olacaq. Redükt oksidləşdirici nömrəsini soruşur. <coughs> oksidləşdirici üstü. Sonra burada fosfor 0, müsbət 5, müsbət 5, müsbət 2. Demek fosfor sıfırdan fosfor müsbet 5'e gelir. Azot müsbet 5'ten azot müsbet 2'ye gelir. 5, 3, 5, 3 yerin değiştirik. 3, 5, 5 fosforun karşısına gelir. Ee, daha doğrusu 3, 3 fosforun karşısına gelir. 5 ise azotun karşısına gelir. Bakın 3 fosfor bura 3 qeyd edirik. 5 azot, bura 5 qeyd edirik. indi hidrogenləri sayaq. 9 hidrogen burada var. 5 hidrogen burada var. Demək, sağla sol bərabər olmalıdır. Burada 2 düşürük ki ə, sol tərəf 9 olsun, sağ tərəfdə də 9 olsun. Bizdən su ilə məhsul soruşur. Su niyə məhsul 2?